Ağdam rayon təhsil şöbəsində Məmur xanım vəzifədən azad edilib. Mitbat Azın əldə etdiyi məlumata görə təhsil şöbəsinin müdiri Mətanət Misirxanova vəzifəsindən azad edilib. Qeyd edək ki, Mətanət Misirxanova bu vəzifəyə Ağdam rayon icra hakimiyyətinin 13 noyabr 2015-ci il tarixi 327 nömrəli əmrinə əsasən Ağdam rayon təhsil şöbəsinin müdiri vəzifəsinə təyin edilmişdi. Birlikə qadın gəlmişdi, 62 yaşında uşaq övladlığa götürmək istəyirdi. Ona etiraz etdi. Sosial şəbəkədə yazıblar ki, kobra qadını zəhərlədi. Ölkə TV xəbər verir ki, bu sözləri əməkdar artist Kübra Əliyeva Bizim Əsən proqramında deyib. Aktrisa sosial şəbəkədə ünvanına yazılan tənqidlərə cavab verib. Universitet vaxtı mənə kobra deyirdilər. Ot parçası idi. Qadını zəhərləmədim. 62 yaşında qadın uşağa baxa bilməz. Bacımın 62 yaşı var. 5 yaşlı nəvəsinin yanına gedir. 5 dəqiqədən sonra evinə qaçır ki, başım səs götürmür.